Salam değerli izleyicilerimiz, aziz kanalımızın abunəçiləri. Çox gözəl bir mənzildə qarşınızdayıq. Gözəl bir ərazidə, münasib qiymətə, qazı, suyu, işığı, qıpçası olan bir mənzildə qarşınızdayıq. Mənzilimiz harada yerləşir? Yasamal rayonu Moskva prospektində 20 yanvar metrosuna cəmi bir dayanacaqda Şamaxınkada Main yaşayış kompleksində. 22 mərtəbəli qazlı və qıpçalı binanın 9-cu mərtəbəsində yerləşir. Qanuni 4 otaqdan ibarətdir, tam təmirlidir. Təmir zamanı keyfiyyətli materiallardan istifadə olunmuşdur. Mən mənzili sizlərə təqdim edəcəm. Təqdimatdan öncə kanalımıza abunə olub videomuzu da bəyənməyi unutmayın. Keçək mənzilimizin təqdimatına. Binada 3 lift var. Əzizləyicilərimiz, yeraltı qaraj var. Hər mənzil üçün cəmi bir lift düşür. Yəni belə qeyd edək, sürətli və səssiz liftlər mövcuddur. Baxın, giriş qapımızdır orada. Giriş qapıdan mənzilə daxil oluruq. Belə bir gözəl sərgəli giriş qapımız var. Baxın, girişdən mənzilə daxil oluruq. Girişdə solda quraşdırılmış qardrob hissəmiz var. Bütün otaqlarımızın girişi koridor hissədəndir. Döşəmə granit mərmər və istifoldan ibarətdir. Mən sağdan sola olaraq sizi təqdim edim. Burada birinci sanitar qovşağımız. Orada ikinci sanitar qovşağımız olub. Ev sahibi tərəfindən qardrof kimi istifadə olunur. Orada birinci yataq otağımız, valideyn yataq otağımız. İçərisində sanitar qovşağı, mətbəximiz, qonaq otağımız və sol tərəfdə isə iki ayrılıqda yataq otağımız yerləşməkdədir. Baxın, buradan başlayaq. Burada mənzilimizin birinci sanitar qovşağı yerləşir. Burada da həmçinin döşəmə istifoldan istifadə olunmuşdur. Aksesuarlarımız tam olaraq yerləşdirilib, hazır vəziyyətə gətirilmişdir. İstər çarşı mordadır tərəfdən, istər çarşı tərəfdən hər bir şərait tam hazır vəziyyətə gətirilmişdir. Çox geniş koridor hissəmiz var, yəni ürək sıxıcı mənzil deyil. Burada qardrob hissəmiz yerləşir, çamaşırxanamız yerləşir. Paltar yuvanızı oraya yerləşdirirsiniz, artıq əşyalarınızı da bu hissələrə, qardroblara rahatlıqla yerləşdirə bilərsiniz. Burada birinci, yəni valideyn yataq otağımız yerləşir. Baxın, əziz izləyicilərimiz, çox geniş ölçüyə malik yataq otağımız var. Otaqlarımızda isə döşəmə palat parketdən ibarətdir. Çox bahalı və keyfiyyətli palat parketdən ibarətdir. Valideyn yataq otağımızdan eyvanımıza çıxışımız var. Burada gözəl bir eyvan hissəmiz var. Ora toz olduğu üçün çıxmıram. Mən sizə baxışını göstərim. Şəhərə gözəl mənzərəsi var. Orada meşə tipli park yerləşir. Şamaxınka parkı yerləşir. Çox gözəldir. Ailənizlə orada rahatlıqla asudə vaxtınızı keçirdə bilərsiniz. Az öncə qeyd etdiyim kimi bir sanitar qovşağı da bu yataq otağımızda yerləşir. Baxın. Burada da tam aksesuarlarımız yerləşdirilib. Burada mənzilimizin gözəl mətbəx hissəsi yerləşir. Quraşdırılmış mətbəx mebelimiz var. Burada da döşəmə gördüyümüz kimi qranit mərmər və istifoldan ibarətdir. Baxın, belə bir gözəl mətbəx mebelimiz quraşdırılıb. Mətbəximizdən həmçinin eyvanımıza çıxışımız var və bu istiqamətdə də baxışımız şəhər tərəfədir. Bu istiqamət cənub tərəfdir, sol istiqamətimiz isə şərq tərəfdir. Yəni mənzil heç yağış, külək tutmur, gün düşəndir, qarşısı açıqdır. Yəni, gözəl bir proyektə malik bir mənzildir. Burada isə mənzilimizin zalı. Geniş 35 kvadrat ölçüyə malik qonaq otağı yerləşir. Baxın, görürsünüz, bu belə bir gözəl tavana malik, 3 metrə yaxın hündürlüyə malikdir.
genişdir. Orada məsələn TV stendinizi yerləşdirirsiniz. Sol hissədən buradan divanınızı, uqlavoy divanınızı yerləşdirirsiniz. Bu hissədə isə masanızı yerləşdirə bilərsiniz. İki pəncərəmiz var. Pəncərələrimizdən biri vitraj pəncərədir. Baxın, sizlərə təqdim edim. Baxın, gün düşən də hissədir. Baxın, tam vitraj boy pəncərədir. Baxış da şəhər istiqamətidir. Burada mənzilimizin üçüncü otağı olan ikinci yataq otağı yerləşir. Burada da kifayət qədər geniş ölçüyə malikdir. Əşyalarınızı yerləşdirə biləcəksiniz. Orada da kombi bateriyaları hazır vəziyyətə gətirilmişdir. Burada isə ikinci valideyn yataq otağı yerləşir. Burada da çox geniş ölçüyə malikdir. Tam hazır vəziyyətdədir. Pərdələrimiz, aksesuarlarımız, çıxçıraqlarımız tam olaraq yerləşdirilmiş şəkildədir. İndi isə keçək, mən sizə mənzilin ümumi məlumatını qeyd edim. Mənzilimiz Yasamal rayonu Moskva prospektində yerləşir. 20 yanvar metrosuna çox yaxın bir məsafədə Main yaşayış kompleksində 22 mərtəbəli yeni tikili qazlı və kupçalı binanın 9-cu mərtəbəsindədir. 3 liftimiz, yeraltı qarajımız, böyük həyətimiz var. İnfrastrukturla zəngin bir ərazidə yerləşir. Sənədlər qaydasındadır, kupçadır. 147 kvadrat ümumi sahə, kupçada isə 139 kvadratdır. Qanuni 4 otaqdır. Heç bir pirdelka işləri görülməyib. Birbaşa asan xidmətlər, notar üstə alqı-satqı etmək mümkündür. Mənzilimizin qiyməti başlanğıc olaraq 245 min manatdır. Daha dolğun və ətraflı məlumat üçün qeyd olmuş əlaqə nömrəmizə əlaqə saxlayıb məlumat əldə edə bilər və mənzilə əyni şəkildə baxa bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişdə görüşənədək Allah alana və satına xeyir versin.